Salam əziz dostlar. Bu gün sizə növbəti dərsimizi təqdim eləyəcəm. Biz keçən dəfə çarizm dövründə Azərbaycanda ictimai-iqtisadi vəziyyət, islahatlar və müstəmləkə iqtisadiyyatı bölməsinə baxmışdıq. Bu gün isə sizinlə Milli Demokratik Hərəkat mövzusunun izahına birgə baxacaq. Milli Demokratik Hərəkat Biz Milli Demokratik Hərəkat biraz geniş həcmcə böyük mövzu olduğuna görə bunu bir neçə hissəyə böldük və bir neçə hissədə öyrənməyə çalışacaq. Zaqatala üsyanı, kəndli hərəkatı, fəhlə tətilləri, Rusiya müsəlmanlarının qurultayları, Rusiya dumaları və Azərbaycanlı ziyalıların Rus dumalarında iştirakı, milli partiyaların yaradılması və Azərbaycan Demokratik Hərəkatı 1917-ci il fevral inqilabından sonrakı dövrdə başlıqlar altında mövzularımızın izahını sizə təqdim edəcəm. Əvvəlcə Zaqatala üsyanına başlayaq. Zaqatala üsyanı 1863-cü ildə baş verib. Şahidlər, ümumi tarix mövzusundan hər halda xatırlayırsınız yəqin ki, 1861-ci ildə Rusiyanın özündə, Rusiya imperiyasında təhkimçilik sisteminin ləğvi haqqında fərman verilmişdi və bu qərarın, bu kəndli islahatının 1863-cü ildə Gürcüstanda da keçirilməsi nəzərdə tutulurdu. Gürcüstanda kəndli islahatının keçirilməsinin Zaqatala dairəsinə birbaşa təsiri vardı. Niyə? Səbəbi? Çünki Zaqatala dairəsi o dövrdə Tiflis quberniyasına daxil idi. Əvvəllər Carbalakən dairəsi adlanırdı, 1860-cı ildən etibarən isə Carbalakən inzibati adı Zaqatala dairəsi inzibati adı ilə dəyişdirildi. Belə, üsyanın səbəblərinə baxaq əvvəlcə. Deməli, Zaqatalaya xüsusi hökumət komissiyası göndərilir. O hökumət komissiyası yerli Muğal və İngiloylarla görüşür. Muğallar yerli sakinləri, İngiloylar isə Alban əsilli əvvəlki İlisu Sultanlıq ərazisində, hazırki Qax rayon ərazisində yaşayan Alban əsilli tayfalardır. Əsasən müsəlman din mənsubiyyətinə görə müsəlmanlardır. Deməli, keşkən sahiblərinin, yəni torpaq sahiblərinin işçi qüvvəsi olan, təsərrüfatının işçisi hesab olunan İngiloylar və Muğallar həmin bu komissiya ilə görüşmədə nəticə belə qərar alınmışdı. Muğal və İngiloylar birbaşa ödəniş eləmək şərti ilə, bir dəfəli ödəniş etmək şərti ilə keşkəl sahiblərinin asıllığından azad olunmalı idilər. Bu, təbii keşkəl sahiblərini narazı saldı. Çünki keşkəl sahibləri belə olan halda öz işçi qüvvəsini itirirdi. Ona görə də İngiloy və Muğalların keşkəl sahiblərinin asıllığından azad olması, keşkəl sahiblərinin gəlir mənbəyindən məhrum olması deməkdir. Onlar həm işçi qüvvəsi, həm də vergi verən təbəqə hesab olunurdu keşkəl sahibləri üçün. Üsyanın digər səbəbi, şagirdlər, xristiyanlaşdırma. Zaqatala dairəsində Rusiya hökumətinin həyata keçirdiyi xristiyanlaşdırma siyasəti. Deməli, bu ərazidə yaşayan Alban əsilli İngiloylar 1851-ci ildə Vorontsov xristiyanlığı qəbul edən həmin bu İngiloy əsilli ailələri bəzi dövlət vergilərindən azad etdi. Bu, o bölgədə İngiloyları xristiyan pravoslavlığa cəlb etmək yolunda atılmış bir düşünülmüş addım idi. Daha sonra Aleksandr Qalacov 1862-ci ildə Balakəndə kilsə tikdirdi və Aleksandr Qalacovun Balakəndə kilsə inşa etdirməsi Zaqatalada unsuz da narazı əhalinin üsyana başlaması üçün bir bəhanə rolunu oynadı. 1863-cü ildə Zaqatala dairəsində üsyan başladı. Üsyana keçmiş Rus zabiti Hacı Murtuz rəhbərliyə edirdi. Hacı Murtuza bu işdə Bürcəli və Molla Zəngi rəhbərliyə edirdilər. Hacı Murtuz üsyançıların dini hisslərindən istifadə etmək, onları dini zəmində üsyana sövq etmək məqsədi ilə imam elan edildi və dini şüarla üsyana başlamış oldu. Ancaq 1863-cü ilin iyunun 5-dən 6-sına keçən gecə üsyanlar Zaqatala qalasına hücum təşkil etdilər. Ancaq rusların artilleriya atəşi nəticəsində geri çəkilmək məcburiyyətində qaldılar. Zaqatala qalasını ələ keçirmək mümkün olmadı və
30-cu illərin üsyanları hansı şərtlər çərçivəsində məğlub olmuşlarsa, Zaqatala üsyanının məğlubiyyət səbəbi də əslində onlarla eyni idi. Lokal məhəlli xarakter daşıması ola bilər, qətiyyətsizlik ola bilər, zəif silahlanma ola bilər, say azlığı ola bilər və s. Üsyanın 18 nəfər fəal rəhbər üzvü edam edildilər. Hacı Murtuz isə Sibirə sürgün edildi. Beləliklə, Zaqatala üsyanı da məğlubiyyətlə nəticələndi. Azərbaycanda çarizm dövründə 19-cu əsrin sonlarında kəndli hərəkatı mövzusuna baxaq, şagirdlər. 19-cu əsrin sonlarında kəndli hərəkatı. Deməli, Azərbaycan kəndlilərinin arasında güclü sosial təbəqələşmə getdi 19-cu əsrin son rübündə. Bunun səbəbi nə idi, şagirdlər? Buna əvvəlcə aydınlıq gətirək. Biraz yaddaşımızı təzəliyək, geri qayıdaq. 1870-14 may əsasnaməsi vardı, xatırlayırsınızsa. Biz aqrar qanunlarda keçmişdik. Bu əsasnamədə kəndliyə torpağı satın alma hüququ verilmişdi. Həmin əsasnamənin yaratdığı imkanlar sayəsində bəzi kəndlilər torpağını satın alıb xüsusi mülkiyyətçiyə çevrildi. Bəzi kəndlilər isə torpağını satın ala bilmədiyinə görə müvəqqəti mükəlləfiyyətli vəziyyətdə qaldı. Hətta 70 əsasnaməsinə qədər kənddə ortabab kəndli təbəqəsindən hesab olunan şəxslər bu əsasnamənin yaratdığı imkanlardan istifadə edərək daha çox torpaq satın aldılar və varlanaraq varlı kəndli sinfinə, qolçomaq sinfinə çevrildilər. Belə kənddə güclü sosial təbəqələşmə gedirdi 19-cu əsrin son rübündə. Deməli, feodal zülmü, bəy və ağaların kəndliləri istismar etməsi, çarizmin müstəmləkə əsarəti, bu da Azərbaycan kəndlilərinin 19-cu əsrin son rübündə narazılığının səbəblərindən biri idi. Azərbaycan kəndlilərinin mübarizə formaları, kəndlilər ya dövlət vergilərini və bəy və ağalara ödənilən vergilər verməkdən imtina edirdilər, mükəlləfiyyətləri icra etməkdən imtina edirdilər, eyni zamanda sahibkarlara məxsus torpaqları ələ keçirirdilər, hökumət məmurlarını və bəylərin malikanələrini dağıdırdılar, sahibkarları bəzən qətlə yetirirdilər, ən önəmlisi şagirdlər qaçaq hərəkatına qoşulurdular. Qaçaq hərəkatı 19-cu əsrin son rübündə Azərbaycan ərazisində yayılmış kəndli hərəkatının, kəndli çıxışlarının ən geniş yayılmış forması idi. Məsələn, Azərbaycanda qaçaq hərəkatının nümayəndələri kimi qaçaq nəbini göstərmək ola bilər, qaçaq kərəmi göstərə bilərik, dəli alını göstərə bilərik, qaçaq nağını göstərə bilərik. Azərbaycanda qaçaq hərəkatı təkcə 19-cu əsrin son rübündə deyil, 20-ci əsrin əvvəllərində daha geniş yayılmışdı qaçaqçılıq. 20-ci əsrin əvvəllərində demək olar ki, Azərbaycan kəndlilərinin əsas mübarizə formasına çevrilmişdi. Qaçaqları şagirdlər xalq intiqamçıları adlandırırdılar. Bizdə bir sualımız var. Dövlət İmtahan Mərkəzinin 2017-ci ildə qəbul imtahanında düşmüş bir sualdır. Deməli, sualda deyilir. Sualda deyilir. Şimali Azərbaycanda 20-ci əsrin əvvəlləri tarixini səciyyələndirirdi. Sahibkarların kəndlər üzərinə polis və məhkəmə hüquqlarının ləğv edilməsi. Bunu xatırlayırsınızsa, biz kənd cəmiyyətləri haqqında qanun demişdik. Kənd cəmiyyətləri haqqında qanun 1865-ci ildə kənd cəmiyyətlərinin ictimai idarəsi haqqında qanun getdi. A variantı ola bilməz. Digər varianta baxırıq. Ölkə ərazisində qaçaq hərəkatının geniş yayılması bəlli. Düzgün cavab budur. Bunu götürək. 15 yaşına çatmış kəndlilərə 5 desyatın yararlı torpaq payının verilməsi. Bu 1847-də var, 1870-ci illərdə var. 20-ci əsrin əvvəllərində yoxdur. Dövlət kəndlərinin bir yerdən başqa yerə köçməsinin qadağan edilməsi bu 1853-cü ilə aiddir. 1853-cü il. Sahibkarların kəndlilər üzərinə polis məhkəmə hüququ alması, bu da 1847 kəndli əsasnamələrinə aid cavab variantıdır. Deməli, D variantı olmayacaq, Y variantı olmayacaq, C variantı da yanlış ifadə edib, düzgün cavabımız B variantı götürəcək.